Xaçmazda şəhid Müqəddəs Qədirovun il dönümü qeyd olunub. Oktyabrın 7-sində Xaçmaz rayon icra hakimiyyətinin başçısının birinci müavini Bəxtiyar Osmanov, hüquq mühafizə orqanlarının əməkdaşları, eləcə də rayon ictimaiyyəti və kənd sakinlərinin iştirakı ilə 44 günlük vətən müharibəsində vətənimizin müdafiəsi uğrunda öz canından keçən şəhid, rayonun Dədəli kənd sakini Qədirov Müqəddəs Nail oğlunun il dönümü qeyd olunub. Müqəddəs Qədirov 1992-ci il mayın 14-də Xaçmaz rayonunun Dədəli kəndində dünyaya göz açıb. Əskərliyini başa vurduqdan sonra Müqəddəs müddətdən artıq həqiqi hərbi xidmətə başlayıb. Sentyabrın 27-si müharibə başlayanda o da ön cəbhəyə, düşmənlə üzbəüz təmas xəttinə yollanır və qızğın döyüşlərin ağuşuna atılır. Cəbrayıl və Füzuli istiqamətlərində gedən döyüşlərin iştirakçısı olur. Müqəddəsin ailəsi ilə son danışığı oktyabrın 5-i səhər saatlarında olub. Həmişəki kimi bir neçə kəlmə ilə hal-əhval tutub, şəhid olacağını hiss edirmiş kimi yaxınlarına özlərini yaxşı baxmağı tapşırıb. Bir gün sonra oktyabrın 6-sı axşam saatlarında döyüş tapşırığını yerinə yetirərkən müqəddəs qəhrəmancasına şəhid olub. Ayın 7-si şəhidimizin nəşi doğulduğu Xaçmaz rayon Dədəli kəndinə gətirilib və torpağa tapşırılıb. Bir bacının yeganə qardaşı olan Müqəddəs 2 ilə yaxın idi, ailə həyatı qurmuşdu. Vətən yolunda canından keçən qəhrəman döyüşçünün Nur adlı 1 yaşında qızı bizlərə yadigar qaldı. Onu da qeyd edək ki, Prezident İlham Əliyevin sərəncamı ilə şəhid Müqəddəs Nailoğlu Qədirov Cəbrayılın azad olunmasına görə və vətən uğrunda medalı ilə təltif edilib. Tədbir iştirakçıları əvvəlcə kənd qəbristanlığına gedərək şəhidin məzarını ziyarət edib, ruhuna dualar oxuyub. Xaçmaz rayon icra hakimiyyətinin başçısının birinci müavini Bəxtiyar Osmanov tərəfindən şəhid ailəsi ilə söhbətlər aparılıb, onların qayğı və problemləri dinlənilib. Şəhid ailəsi dövlətin göstərdiyi diqqət və qayğıya görə Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyevaya öz dərin minnətdarlıqlarını bildiriblər. Allahdan bütün şəhidlərimizə rəhmət diləyir, onları dərin ehtiramla yad edir, ruhları qarşısında baş əyirik. Ülkər Ziya, Başara TV, Xaçmaz.